Ve Yun TV'nin haberler xidməti Firdevs işini devam etdirir. Paytaxt Bakıdan ve bölgelerden vacib haberlerimiz var. Diqqətiniz bizde olsun. Azərbaycanda sığortalanan əmanətlərlə bağlı faiz məhdudiyyəti ləğv oluna bilər. Hökumətə təklif verildi. Avtomobil bazarında qiymətlər ucuzlaşdı. Mütəxəssislər hesab edir ki, maşınlara marağın azalması ölkəyə gətirilən avtomobillərin sayına da təsir edir. Salyanda dəniz suyunun içməli suya çevrilməsinə başlanıldı. Gəncənin tarixi ilə bağlı yeni faktlar aşkara çıxdı. Alimlər qədim əl yazmaları araşdırır. Müharibə zamanlı hücum və müdafiə taktikaları da qurmaq olar. Şahmatı xatırladan yeni oyun ixtirə edən səbəbkar özəllikləri bugün açıqladı. Axşamınız xeyir olsun. Bugünün bugünə olan əsas buraxılışını Oruc Mansurovun təqdimatında izləyirsiniz. Prezident İlham Əliyev Azərbaycan Respublikasının hüquq-mühafizə orqanlarında uzun müddətli səmərəli fəaliyyətinə görə Zakir Qarolovun şöhrət ordeni ilə təltif edilməsi haqqında sərəncam imzalayıb. Dövlət başçısının digər sərəncamı ilə Vüsal Kərimli Azərbaycan Respublikasının Nazirlər Kabineti yanında Bakı Nəqliyyat Agentliyinin baş direktoru təyin edilib. Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin nizama salınması ilə bağlı məsələ bugün Prezident İlham Əliyevin qəbulunda olan Birləşmiş Ştatların Milli Təhlükəsizlik Şurasının Avropa üzrə baş direktoru Charles Kapcanla müzakirə edilib. Görüşdə həmçinin Azərbaycan-Amerika Birləşmiş Ştatları münasibətləri ölkəmizdəki demokratik proseslər və perspektivlər, beynəlxalq terrorizmə qarşı mübarizə ilə bağlı fikir mübadiləsi aparılıb. Azərbaycan hərbiçilərinin Əfqanıstandakı sülh məramlı missiyasının tərkibində uğurlu fəaliyyətinin əhəmiyyəti vurğulanıb. Cəbhədə ermənilərin təxribatı davam edir. Ermənistan silahlı bölmələri sutka ərzində ateşkəs rejimini 120 dəfə pozub. Müdafiə Nazirliyinin yaydığı məlumata görə Azərbaycan ordusu əməliyyat şəraitini nəzərə alaraq düşmənin ateş nöqtələrinə, mövqelərinə və səngərlərinə 126 dəfə ateş zərbəsi edib. Günəşli yatağındakı 10 saylı dərin dəniz özlündə baş verən qəzada itkin düşən və Xəzər dənizinin Türkmənistan sektorunda cəsədi tapılan neftçi Mübariz Qasımov Tovuzda dəfin olunub. Bakıda isə faciənin 40-cı günündə həlak olan və itkin düşən neftçilərin xatirəsi anılıb. 40 gün. Günəşli faciəsində itkin düşən neftçi Mübariz Qasımovun qismətinə qəzanın elə 40-cı günündə torpağa tapşırılmaq yazılıbmış. Ailəsi onun yolunu gözləyirdi. Dedi, bu dəfə tez gəlmişəm, çünki Topuskadan getmişdi. 26-sı, həməşə ay 22-si gedirdi, 7-si gəlirdi. İndi 26-sı getdi, 7-si gəlməliydi. Dördü də bütün dokumentləri yazıb, hazırlayıb, indi yoldaşları bilirdi. Hər şeyi bu hazırlayırdı, ha, mexanik idi. Bugünə qədər də mən onun telefonuna hər gün bir dəfə də olsa yığıram. Bəlkə nə baxsa zəng çatır, amma çatmır. Ayın 11-ə gələnə qədər mən özümü dik tuturum, çünki hamışa papa deyirdi, özümüzü dik tutun. Çünki Allahın möcüzəsinə çox inanırdı ki, gələcək. O həmişə deyirdi ki, mən heç vaxt sizi tək qoymaram, heç vaxt deyir, narahat olmayın, heç vaxt sizi mən tək qoymayacam həyatda. Hər ötən gün onun sağ qalmaq xəbərinə ümidləri azalırdı. Amma doğmalarının, əzizlərinin qulaqları səsdə, gözləri isə qapıdaydı. Tapılmayan uşaqlar da, yoldaşlar da, arzu edəyəm ki, onlar da tapsın. Nələr çəkirik, biz bilirik, onlar bilirik. Allahdan bizi tanışdırdı. Mübariz, çox adı kimi həm mübariz oğlan idi, həm gözəl işçi idi, gözəl yoldaşı idi, gözəl dostu idi, gözəl ailə başçısı idi. Gözəl dostumuzu itirdik. Yenə Allah ağır getməsin, şükür Allaha ki, heç olmasa cəsədi tapıldı, ailəsinə verildi. Xəzər dənizinin Türkmənistan sektorunda cəsədi tapılan neftçi 58 yaşlı Mübariz Qasımovun cənazəsi Tovuz rayonunun aşağı mülkülü kənd qəbristanlığında torpağa tapşırıldı. Dəfin mərasimində Sokarın və Tovuz rayonu icra hakimiyyətinin, eləcə də ictimaiyyətin nümayəndələri iştirak ediblər. Turan Ədalət qızı Hicran Nəsibova, Eldəniz Qəzənfəroğlu, Tovuz. Azərbaycanda sığortalanan əmanətlərlə bağlı faiz məhdudiyyəti ləğv oluna bilər. Məsələ, hökumətə təqdim edilən təkliflərdə əksini tapıb. Bundan başqa, qorunan əmanətlərə limitin ləğv olunması da gündəmdədir.
bugün banklarda illik 12%-dən yuxarı faiz dərəcəsi ilə yerləşdirilən vəsaitlər qorunmayan əmanət hesab edilir. Təkliflər qəbul edilərsə faiz məhdudiyyəti ləğv olunacaq. Yəni illik faizdən asılı olmayaraq bütün əmanətlər qorunacaq. Faiz dərəcəsi maksimal həddi öz aktuallığını əmanətçilər üçün itirəcək, banklar üçün deyil. Banklara isə tövsiyə olunan faiz dərəcəsi tətbiq olunacaq ki, bazarda bu günlərə hansı faiz dərəcəsi aktualdır. Həmin faiz dərəcəsi banklara təklif olunacaq ki, bu faiz dərəcəsindən artıq götürərsinizsə, buna görə əlavə haqq ödəməlisiniz. İndi bir bankda 30.000 manatədək əmanətlər sığortalanırsa, dəyişikliklərdən sonra bu hədd aradan qaldırılır. Limit müvəqqəti olmalıdır. Çünki bu limitin aradan qaldırılması bankların məsuliyyətini azaldır. Belə çıxır ki, dövlət kommersiya banklarının əmanətlərini sığortalayır, bankı sığortalayır dövlət tərəfindən. Bu isə uzun müddətli perspektivdə mümkün olası bir məsələdir. Bu da antikrizis proqramı çərçivəsində olan bir məsələdir. Yeniliklər vətəndaşların faizindən və məbləğindən asılı olmayaraq bütün əmanətini sığortalamağa imkan yaradacaq. Araz Xan, Namiq Abdullayev, Leyla Abbasova, Bakı. Ölkənin avtomobil bazarında köhnə nəqliyyat vasitələrinin qiymətləri ucuzlaşıb. Buna baxmayaraq, alqı-satqı əməliyyatlarında durğunluq hiss olunur. Dolların manata nisbətdə bağlaşması isə ölkəyə gətirilən yeni avtomobillərin sayının azalmasına təsir eləyib. Ətraflı sujetdə. 16 min dollara Mercedes. Alıcılardan Mercedes-ə gəlirdi maşın alanlar. Bir də Sovet maşını satılırdı. Heç indi Sovet maşına da yaxın gələn yoxdur. Alıcı demək olar ki, yoxdur. Azər Sadıqov kimi çox satıcı alıcı qıtlığından giləylənir. Bazarda da avtomobillər sıraya düzülüb alıcı yolunu gözləyir. Satıcılar dolların manata nisbətdə möhkəmlənməsindən sonra ölkədə olan köhnə avtomobillərin qiymətinin ucuzlaşdığını deyir. Əvvəl məsələn satılırdısə 5 maşın, indi satılır 1 maşın. Sovet maşınların qiymətləri məsələn 4000, 3000, Mercedesin qiyməti 6000, 7000 manata kimidir. Ondan yuxarıya maşın yoxdur. Mütəxəssislər hesab edir ki, maşınlara marağın azalması ölkəyə gətirilən avtomobillərin sayına da təsir edir. Maşın satışından az gəlir əldə edən maşın alqı-satqısı ilə məşğul olan şəxslər indi daha sərfəli üsullara əl atır. Alıcı tələbatının azalması sahibkarları ölkəyə daha ucuz markalı yeni avtomobilləri gətirməyə sövq edir. Burada əsas yeri Çin istehsalı olan nəqliyyat vasitələri tutur. Azərbaycana gələn avtomobillər təzə olsa da ucuz avtomobildir. Ucuz istehsalcının avtomobilidir. Avropa avtomobillərinə yox, məsələn, Çin avtomobillərinə üstünlük verilməyə başlayır. Elə ölkədən gətirirlər ki, orada artıq istismarın maksimum gedib və bazarda da bu aşkar görünür. Mütəxəssislər avtomobillərə marağın az olmasının gələcəkdə qiymətlərə daha çox təsir edəcəyini düşünür. Zümrüd İbrahimova, Mirəhməd Eminov, Bakı. Gürcüstanın təbii qazı olan tələbatı artdığından alternativ yollar axtarılır. Azərbaycan Gürcüstana maksimal gücü ilə təbii qaz versə də, qış aylarında bu kifayət etmir. Bu barədə Tbilisidə Gürcüstan hökumətinin üzvləri ilə SOKAR rəsmilər arasında keçirilən görüşdə bildirilib. Energetika naziri Kaxa Kaladze bəyan edib ki, Azərbaycan Gürcüstan üçün dost və vacib tərəfdaş ölkədir və iki ölkə arasında əməkdaşlığın inkişafına heç bir maneə yoxdur. Tərəflər Şahdəniz layihəsinin ikinci fazasının işə düşməsinin bu problemin həllinə müsbət təsir edəcəyini qeyd ediblər. Türkiyədə 5, İranda 35, Ermənistanda isə 7 nəfər H1N1 virusuna, yəni donuz qripinin qurbanı olub. Bu epidemiyanın Azərbaycanla həmsərhəd ölkələrdə yayılması ölkə vətəndaşlarını təşvişə salıb. Hiyena Epidemiologiya Mərkəzi narahatlığa əsas olmadığını desə də, vətəndaşları gün ərzində profilaktik tədbirlərə əməl etməyə çağırır. Yayılan viruslara qarşı necə mübarizə aparırsınız? Məsələn, qrip. Heç bir mübarizə aparmırıq. Dərman nə var, onun içirik və salam. Əsas mürəbbəli çaylar içirəm. Bitki çaylarından istifadə edirik. Bir də görür keçmirsə, o da dərmanlara müraciət edirik. H1N1 virusu ilə bağlı paytaxt və bölgələrdən Səhiyyə Nazirliyinə gündəlik məlumat verilir. Həm 2015-ci ildə, həm də 2016-cı ilin ilk ayı ərzində laborator müayinədən keçən ağır xəstələr yenidən müayinəyə cəlb edilir.
Aparılan müayinələr nəticəsində qrip xəstəliyi diaqnozu qoyulmamışdır, yəni aşkar olunmamışdır. Bu iş yenə də davam etdirilir. Həm sərhəd olan ölkələrdən Azərbaycana daxil olan insanlar, şəxslər, onlar demək sorğudan, vizual baxışdan və s. keçirilir. Amma bugünə hələ ki heç bir məlumat həmin o sərhəd keçid məntəqələrindən bizə daxil olmayıb. Azərbaycanla həmsərhəd ölkələrdə donuz qripinin aşkarlanmasını nəzərə alan Səhiyyə Nazirliyi epidemiyaya qarşı profilaktik tədbirlərin gücləndirilməsi barədə göstərişlər verib. İnnovasiya Təchizat Mərkəzi tərəfindən respublikaya lazımi miqdarda dərman preparatlarının, dezinfeksiya edici maddələrin, müxtəlif ləvazimatların, qoruyucu geyimlərin, ləvazimatların inventarin gətirilməsi və s. nəzərdə tutulmuşdur. Hər bir vətəndaş özü də bu virusla mübarizə apara bilər. Əgər siz yüksək hərarət, davamlı asqırma, öskürməklə qarşı-qarşıyasınızsa, o zaman Türkiyə çarə ilə başınızı qatmayın. Salam, həkim olar. Belə hallarda dərhal həkimə müraciət edin. Leyla Abbasova, Namiq Abdullayev, Mirəhmət Eminov, Bakı. Fermerlərin növbəli əkin sistemindən istifadə etməməsi torpaqların şoranlaşmasına gətirib çıxarır. Mütəxəssislər isə bildirirlər ki, torpaqların vaxtı-vaxtında analiz edilməsinə ehtiyac var. Yevlax rayonundakı agrokimya laboratoriyasına müraciət edən fermerlərin sayı azalıb. Laboratoriyanın müdiri Fazilə Qurbanovanın sözlərinə görə, əkinə yararlı torpaqların analiz olunması vacibdir. Biz buradan bütün fermerlərə, torpaq sahibkarlarına müraciət edirik ki, biz dövlət büdcəsindən maliyyələşən təşkilatıq, heç nədən çəkinməsinlər, bizlərə müraciət etsinlər. Laboratoriya müdiri bildirir ki, ötən il fermerlərin müraciəti əsasında 1000 hektar sahədə analizlər aparılıb. 1000 hektar torpaq sahəsində 1200 hektar torpaq nümunəsi götürülmüş və onun tərkibində analiz olunaraq qida maddələrindən kali, azot, fosfor miqdarı təyin olunaraq torpaq sahibkarlarına çatdırılmışdır. Analizlərin nəticəsində məlum olub ki, fermerlərin növbəli əkin sisteminə düzgün əməl etməməsi torpaqların şoranlaşmasına gətirib çıxarıb. Bildirək ki, agrokimya laboratoriyası tərəfindən əkinə yararlı torpaq sahələrinin 30-40 cm dərinliyindən götürülən nümunələr ilkin mərhələdə təmizlənir. Daha sonra tərkibinin yoxlanması üçün Gəncə Layihə Axtarış Stansiyasına göndərilir. Şahin Qurbanzadə, Aqil Məhərrəmov, Elşən Əhmədov, Yevlax. Ölkəmizdə şirin su ehtiyatı normadan xeyli aşağıdır. Buna tələbat isə əksinə ilbəil daha da artır. Bəs əlaqədar qurumlar ehtiyacı necə qarşılamaq niyyətindədirlər? Növbəti sujetdə bu suala aydınlıq gətirəcəyik. Şirin su qıtlığı yaranmasın deyə Ekologiya və Təbii Sərvətlər Nazirliyi artıq bir neçə ildir ki, alternativ tədbirlər həyata keçirir. Əsas diqqət isə dəniz suyunun duzsuzlaşdırılması prosesinə yönəldilib. Elə Salyandakı dəniz suyunun duzsuzlaşdırılması kompleksinin istehsal gücünün ilbəil artırılması da bu məqsədə xidmət edir. Əvvəl 1000 kub metr su istehsal edirdiksə, indi 2000 kub metrə gücün çatdırılması nəzərdə tutulur. Bu məqsədlə müəyyən işlər görülüb, artıq avadanlıqlar alınıb. Dəniz suyundan əldə edilən şirin su istehsalını artırmaq üçün kompleksin ərazisində əlavə 4 yeni anbar inşa edilib. Bundan əlavə su nasos stansiyaları da artıq tikilib. Yeni layihəyə əsasən, ən kəskin hava şəraitində belə dəniz suyundan şirin su almaq mümkün olacaq. Qurğu işə salındıqdan sonra güc 2 dəfə artırılacaq və daha artıq yaşıllıqların su ilə təmin edilməsi imkan verəcək bizə və içməli lazım olarsa, yaxındakı qəsəbənin də içməli su ilə təminatına kömək edə biləcək. Dəniz suyunun duzsuzlaşdırılması kompleksinin istehsal gücünü artırmaq üçün İsraildən yeni qurğular da alınıb. Ümumiyyətlə, müəssisədə tikinti quraşdırma işləri bu ayın sonuna kimi tam başa çatdırılacaq. Görülən tədbirlərin nəticəsi olaraq Xəzər dənizinin duzlu suyundan gündəlik 2000 kub metr şirin su istehsal olunacaq. Əldə edilən şirin su Ələt-Astara magistral yolunun kənarlarında salınan zeytun bağlarının suvarılmasında istifadə ediləcək. Bütün bunlarla yanaşı, dəniz suyunun duzsuzlaşdırılması zavodu tam gücü ilə işə düşdükdən sonra istehsal olunan şirin su 8 iri yaşayış məntəqəsini içməli su ilə təchiz etməyə imkan verəcək. Aytən Sakit qızı Vüqar Məlikov, Salyan.
Şəmkir şəhərinin su təchizatı və kanalizasiya sisteminin yenidən qurulması layihəsi davam etdirilir. Layihə saniyədə 120 litr su ötürücü qabiliyyətə malik olan su qəbul edici qurğular kompleksindən ümumi tutumu 7000 kub olan 4 ədəd su anbarından və su təmizləyici qurğular kompleksindən ibarətdir. Hazırda işlər Şəmkir şəhərinin bir neçə istiqamətində aparılır. Podratçı şirkət diametri 800 mm boru ilə tikilən kanalizasiya kollektorunun çəkilməsini və ara küçələrdə müxtəlif diametrli su xətlərinin yer altına salınmasını həyata keçirir. Su kanalizasiya işləri yekunlaşan küçələrə bu günə kimi 5441 ədəd smart kart tipli su sayğacı quraşdırılaraq abonentlərin istifadəsinə verilib. Şəhər şəbəkəsi üzrə demək 75% işlər su şəbəkəsində tamamlanıbdır. Abonentlərə hardasa 60% Şəmkir şəhərinin abonentlərinə su xəttə su verilibdir və smart kart tipli sayğaclar quraşdırılıbdır. Kanalizasiya xəttləri şəhər daxili 70% kanalizasiya xəttləri tikilibdir. Abonentlər də biraz azdır, faiz, hardasa 35% yerinə yetirilibdir. Kollektor xətti isə hardasa 25% tikilibdir. Su qəbul edici qurğular kompleksində də 50% işlər icra edilibdir. Qaxda müəllimlərin konfransı keçirilib. Açıq dərs adlı konfransın keçirilməsinə məqsəd müəllimlərin bilik və hazırlıq səviyyəsinin artırılması, müasir təhsil metodlarından istifadə bacarığının aşılanmasıdır. Bildirilib ki, təhsillə yanaşı idarə etmədə də günün tələbləri nəzərə alınmalı və inkişafa fayda verə biləcək imkanlardan istifadə təmin olunmalıdır. Konfrans çərçivəsində vəzifələrin icrası ilə bağlı məktəb direktorları ilə profilaktik söhbətlər aparılıb. Eləcə də ali məktəblərə hazırlaşan yuxarı sinif şagirdlərini düşündürən məsələlərə aydınlıq gətirilib. Gürcüstanda yaşayan soydaşlarımız Azərbaycan dilli dərsliklərlə təmin edilir. Təhsil Nazirliyi qonşu ölkəyə 12 adda 9810 nüsxə kitab göndərib. Gürcüstanda yaşayan soydaşlarımızın Azərbaycan dilində dərsliklərlə təmin olunması istiqamətində tədbirlər davam etdirilir. 2015-2016-cı tədris ili üçün bu ölkədəki Azərbaycanlı məktəblərə 12 adda 9810 nüsxə kitab göndərilib. Əsasən 4-cü, 5-ci, 6-cı və 8-ci siniflər üçün nəzərdə tutulan kitablar soydaşlarımızın Azərbaycan dili və ədəbiyyatı dərslərində həmçinin müəllimlər üçün metodik hazırlığında istifadə olunacaq. Bu işlərimiz 94-cü ildən davam edir. Ənənəvi olaraq hər il olduğu kimi bu ildə Gürcüstanın Azərbaycan dili məktəbləri üçün, məktəblərin şahidləri üçün dəstliklər gətirmişik, müəllimlər üçün, müəllim üçün metodik vəsaitlər gətirmişik. Dərs vəsaitləri Azərbaycanın Gürcüstandakı səfirliyinin vasitəçiliyi ilə bu ölkənin Elm və Təhsil Nazirliyinə təqdim olunub. İki ölkənin təhsil nazirlikləri arasında imzalanan protokola əsasən Azərbaycan tərəfi vətəndaşlarımız olan azərbaycanlılar üçün müxtəlif dərslik və metodik vasitələr göndərir. Həmin sənədə uyğun olaraq Gürcüstan tərəfi də Azərbaycandakı gürcü dilli məktəbləri dərsliklərlə təmin edir. Ötən tədris ilində də qonşu ölkəyə 18 adda 19000-dən çox Azərbaycan dili dərs vəsaiti göndərilib. Amir İsmailqızı, Azər Məmmədov, İlkin Hüseynov, Gürcüstan. Azərbaycanda maraqlı yeni hərbi oyun kəşf edilib. Mahiyyət baxımından şahmatı xatırladan oyunu ixtira edən Axstafa sakini Nizami Əfəndiyev deyir ki, icadı xüsusiyyətlərinə görə şahmatı geridə qoyacaq. Yeni oyunun özəliklərindən biri də odur ki, müasir dövrdə oyunun gedişlərinə əsasən müharibə zamanı hücum və müdafiə taktikaları da qurmaq olar. Bunun üçün riyazi hesablamalara və məntiqi biliyə sahib olmaq yetərlidir. Yeni oyunun adı və oyunun xüsusiyyətləri haqqında əməkdaşımız Cümşüt Bayramlı reportajında təfərrüatları ilə danışacaq. Ağstafa sakini Nizami Əfəndiyev 2 il əvvəl yuxusunda gördüyü hərbi intellektual oyunu taxta fiqurlar üzərində yaradıb. Onun şahanə adını verdiyi yeni ixtirası şahmat oyununu xatırladır. Amma bənzərliklə yanaşı fərqli cəhətlər də var. Bu oyun taxta üzərində üfiqi və şaqlı olmaqla 48 ağ və qara fiqurlarla oynanılır. Fiqurların adları kimi yerinə yetirdiyi funksiyalar da müxtəlifdir. Ali baş komandan, ordu komandanı, hər biri iki ədəd olmaqla helikopter, döyüş maşını, qırıcı təyyarə, havadan mühafizə qurğuları, o cümlədən uzaq vuran qanadlı raket və onların qarşısında əsgərlər durur. Oyun zamanlı onlar döyüşçü adlandırılır. İxtiracı fiqurları düzəltməyə 6 aydan çox vaxt sərf edib. Gecə saat 4-5-ə qədər mən bunları öz əlimlə yonmuşam. 12-nin 12-yə, yəni 144 xanadan ibarətdir. 12-si əskərdir və əskər bu oyunda
figürlerden üstün mövqeyi tutur. Əskərlərdən ikisi mütləq kəşfiyyatçı olmalıdır. Rəqiblər bunu bir-birindən gizli saxlamağa bacarmalıdırlar. Helikopter figuru isə şahmatdakı fil figurundan fərqli olaraq oyunun qaydalarına görə daha uzaq məsafə qət edə bilir. Haradasa 3 saat, 5 saat arası bu oyunun davamiyyəti var. Böyük şahmat kimi də, şahmatdakı kimi. Nizami Əfəndiyev Şahanənin nəzəriyyəsini də hazırlayıb. Bundan sonra müəllif hüquqlar agentliyi və Şahmat Federasiyasına müraciət edib. Proqramistlər var xüsusi ki, bu oyunu proqram şəklinə salıb internetə yerləşdirəcək və hər kəs bunu oynaya biləcək. Şahanə hərbi intellektual oyununun yaradıcısı bu iqtirasının həm vətəndə, həm də ölkə hüquqlarından kənarda uğur qazanacağına əmindir. Yusif Qoca, Cümşid Bayramlı, Royal İslam, Ağstafa. Gəncənin qəhrəmanlıq salnaməsi ilə zəngin olan tarixi bu gün də araşdırılır. Bu məqsədlə də müxtəlif ölkələrin arxivlərində saxlanılan sənədlərin tədqiqinə başlanılıb. Alimlər qədim tariximizə dair yeni faktları üzə çıxarıb. Azərbaycan Milli Elmlər Akademiyasının Gəncə bölməsi yeni elmi tədqiqatlara başlayıb. Bu da Gəncə şəhərinin tarixinin tədqiqi ilə bağlıdır. Şəhərin antik və orta əsrlərə aid tarixi ilə bağlı müəyyən tədqiqatlar aparılıb, elmi mülahizələr söylənib. Ancaq 4000 illik tarixin hələ də qaranlıq qalan məqamları var. Buna aydınlıq gətirilməsində isə Şərq və Avropa ölkələrinin muzeylərində saxlanılan qədim əlyazmalar mühüm əhəmiyyətə malikdir. Bu sənədlərin bir qismi də Türkiyənin dövlət arxivlərində aşkarlanıb və araşdırılması üçün Azərbaycan Milli Elmlər Akademiyasının Gəncə bölməsinə gətirilib. Bölməmiz əsasən xarici dövlətlərdən gətirilən materiallarla materiallar üzərində işləməkdədir. Ən axırıncı səfər olaraq Türkiyə Cumhuriyyətinin Osmanlı dövlət arxivlərindən gətirilən 182 sayda Gəncə şəhərinin tarixi ilə bağlı siyasi, ekonomik, əsgəri sənədlər yer almaqdadır. Hazırda alimlər İstanbul Bəyazit Dövlət Kitabxanasından əldə olunan Mirzə Baba Mehmetzadənin Milli Azərbaycan Hərəkatı əlyazması üzərində işləyir. Həmçinin iki cilddə olan Osmanlı Dövləti ilə Azərbaycan Türk xanlıqları arasındakı münasibətlərə dair arxiv sənədləri tərcümə edilir. İstər Türkiyə Cümhuriyyətindən, istərsə də Avropa arxivlərinin gətirilmiş materialların tədqiqində, öyrənilməsində əsas məqsəd Gəncə şəhərinin şəhər mədəniyyəti mərkəzi kimi 4000 ildən artıq tarixinin öyrənilməsinə xidmət edir. Şübhəsiz ki, yerli tədqiqatçıların da bu arxiv materiallarını, məxəzləri araşdırması sayəsində şəhərimizin tədqiqinlə bağlı daha yeni məqamlar üzrə çıxacaqdır. Alimlərin üzərində işlədikləri elmi tədqiqat işləri Azərbaycanın qədim tarixinə dair yeni faktlar üzə çıxarıb. İşlər yekunlaşandan sonra tarixi həqiqətlər ictimaiyyətə çatdırılacaq. Şəhla Puladova, Emin Quliyev, Gəncə. Bakıda iqtisadi mövzuda yazan jurnalistlər üçün təlimlər başlayıb. 5 gün davam etməsi nəzərdə tutulan sessiya peşəkar təlimçi Dan Mason tərəfindən aparılır. Layihədə Region TV-nin əməkdaşı da iştirak edir. Bu layihə 15 ildir həyata keçirilir. Layihədə iştirak edən bütün jurnalistlər beynəlxalq təcrübələrlə yaxından tanış olurlar. Onlar ümumilikdə bir neçə həftə davam edən təlimdə əhatəli məlumatlar əldə edir, öz biliklərini daha da genişləndirir və daha da peşəkarlaşırlar. Bu da onların işlərini asanlaşdırır və daha mükəmməl və professional iş ərsəyə gətirməyə kömək edir. Bu layihə eyni zamanda yerli jurnalistlərə beynəlxalq təcrübələri, beynəlxalq jurnalistika standartlarının öyrənilməsi və jurnalistika sahəsində müasir dönəmdə istifadə olunan alətlər və proqramlar barədə daha ətraflı məlumat verir. Fikirləşirəm ki, bu layihədə əldə etdiyi biliklərlə hər bir jurnalist öz tamaşaçısına daha ətraflı, daha səlis və daha mükəmməl məlumatlar çatdıra bilər. Vətəndən uzaqda vətənlə yaşamaq biz azərbaycanlıların ən öndə vəzifəsidir. Dünyanın harasında oluruqsa olaq, ən önəmli işimiz Azərbaycan və azərbaycanlıların adına layiq yaşamaqdır. Bu fikirlər Tərtərin Qaradağlı kəndində diaspora və vətənpərvərlik mövzusunda təşkil edilən tədbirdə səslənildi. Ümumrusiya Azərbaycanlılar Konqresinin Saxalin regional bölməsinin əməkdaşları təmas xəttinə yaxın ərazilərdə belə görüşlərin keçirilməsinə əhəmiyyətindən bəhs ediblər. Toplantıda vətənpərvərlik, azərbaycançılıq ideyalarının hər zaman qorunmasının vacibliyi önə çəkilir.
Bax belə, biz Region TV-nin xəbər kollektivi olaraq sizə bugünün bu saatin olan xəbər mənzərəsini təqdim edirik. Sabah yenidən görüşəcəyik. Diqqətinizə görə minnətdaram. Hələlik. Azərbaycan boks mərkəzində keçirilən böyüklər arasında Respublika çempionatına yekun vurulub. 6 gün davam edən gərgin yarışlardan sonra 200 idmançı arasında 12 dərəcəsində 2015-ci ilin ən güclü idmançıları müəyyənləşib. Azərbaycan birinciliyində paytaxtın bir sıra komandaları: Neftçi, Qızıl Əlcək, Rabitəçi, Sərhədçi, Gömrükçü, Zenit, Lokomotiv, Bakufayəs ilə yanaşı regionların təmsilçiləri də iştirak ediblər. Yekun nəticəyə əsasən Gilan komandası ölkə çempionatını birinci, Rabitə klubu ikinci, Bakufayəs isə üçüncü sırada başa vurub. Yarışda ilk üç yeri tutan idmançılar Azərbaycan Boks Federasiyası tərəfindən müvafiq dərəcəli diplomlar və xatirə hədiyələri ilə mükafatlandırılıblar. Bakıda qarışıq döyüş növləri üzrə dünya çempionatı keçirilib. 370-ə yaxın iştirakçının çıxış etdiyi yarışa komandamızla yanaşı 14 ölkənin idmançıları qatılıb. Bütün yaş qruplarını əhatə edən milli komandamızın heyətində Kəlbəcər İdman Klubunun təmsilçiləri də mübarizə aparıb. Kickboxingin Low King, Kabir, Uşusanda və MMA döyüş növlərini çıxış edən Kəlbəcər döyüşçülərinin 9-u müxtəlif əyarlı medala sahib olub. 70 kg çəki dərəcəsində İspəndiyar İskəndarov bütün müddətlərdə oğuldaraq Kickboxingin Low King və MMA döyüş növündə qalib adını qazanıb. İskəndarovdan başqa 60 kg-da yarışan Murad Alışov, 45-də Ceyhun Rəhimov, 35 kg-da Anar Sadiqov, 25 kg çəkidə Rasim Salmanov və 20 kg-da Babək Abbaszadə yarışın baş mükafatına sahib çıxıb. 60 kg-da çıxış edən Həmid Babayev və 40 kg-da Azay Cəmalov isə üçüncülüklə kifayətlənib. Kəlbəcər klubu göstərdiyi nəticələrə görə medal və diplomlarla yanaşı kubokla da təltif edib. Powerlifting idman növü üzrə Portuqaliyanın De Conte şəhərində keçirilən Avropa çempionatında şamaxlı idmançı, rayon olimpiya mərkəzinin baş məşqçisi Rüstəm Musayev ən yaxşı nəticə göstərərək qızıl medala sahib çıxıb. 75 kiloqramlıq çəki dərəcəsində mübarizə aparan idmançı bütün rəqiblərini üstələyib. Hal-hazırda mart ayında Bakıda keçirilən Respublika çempionatına hazırlaşırıq və iyun ayında İngiltərə Manchester şəhərində keçirilən Avropa çempionatına şəxsən özüm və bir tələbəm 82 kiloqram yarımda Fərid Samazadə ilə ora hazırlaşacaq.